Seninle beraber mağazada olan görüntülere bak. Hansı ki hiç yerde yayınlanmayıb. Nazilə Səfərli. Oğlu Nurlan ve gelini adı neydi? Nurani. Maşallah darı da birbirine olur. Bura harada? Delesin. Bura şəlalə. Laza, Laza şəlaləsi. Qusar rayonu. Qusarda. Qusarda da Laza var. Qusarda da var. Qəbələdə də var. O mənzərəni özüm xüsusi seçmişəm. Qəbələdə də var. Qəbələdə tərəfdə də var Laza yoxsa? Yox, yox. Biri Qusardadır, biri də. Biri də Qəbələdə olur. Səsli baxa bilərsə səsli izləyək bunu. Orada leysan yağdı deyəsən. Yukarıdan söz sökülmeyi görsen. Olacak. Fergin necə olacak? Ve bugünə qədər də şükür Allah'a ölkənin çox nüfuzlu ailələrində xeyir işləri mən təşkil etdiyimə görə mənim toyumun fərqini göstərməliydim. O da biraz çətin idi. Orada Humayın gəlişi, sonra... Humay gözəl sənətkardır, hörmətim var. Skriptoncu qızlar, yəni Nərminə xanım, xüsusilə minnətdaram. O, o yəqin ki, spirtli içki deyil. Qətiyyən spirtli deyil və nikahda şərbət olar. Sadəcə o cür satırlar, deyirsən ki, nikah üçün verirlər. Limonaddır da. Onun səsi biraz havalandırır da. İstərsən həmin hadisəni. Və mənə dedilər ki, gəl burada nikah evində imza atsınlar. Dövlət rüsumu var da. Onu ödəsinlər, sadə nikahdır. Sonra orada yalandan eləyərik. Gənclər dedi bunu mənə. Marmallığı orada eləyərik burada. Mən dedim, oğlum bunu bir dəfə yaşamalısın. Bu hissi bir dəfə yaşamalısın. İmzanı bir dəfə atırsan. İkinci attığın saxtadır. Nikahında saxtakarlığa yol verdin ha. Hələ gedəcək saxtakarlıq. Və mən rica etdim, təbii ki, o da rüsumlu, ödənişlidir, qanunsuz iş görmədim. Rica etdim ki, dövlətin nikah məmurunu Laza şəlaləsinə qaldırdım. O da bir havalı gəlmişdi, uklatqalar, zatlar, saçlar yağmış, onu qəşək düzəltdi. Uklatqa elədi. Mən əslində, mən hadisələrə heç vaxt fərdi və, məsələn, kiçik bir müstəvidə baxmıram da. Məsələn, mən sənin elədiklərinə, bəlkə bu bir mənalı qarşılanmır da, bilirsən. Təbii. Bunu niyə belə elədi, o niyə bulur, bu nəyə lazım, bu nəyə lazım idi. Amma yox, qulptan söhbət getmir, ola bilər, baxış bucaqları başqadır. Yox, mənə görə bu ənənələrin təqdimatı idi. Aynen, məsələn, deyək ki, hə, bu bir təqdimatı idi ki, bax, nikah mərasimi, öncə bu gəlir, bizim ənənəmizdə bu var, bizim adətimizdə bu var. Məncə sən hələ təkcə, məncə sən hələ oğlumun toyudur, xoş anıdır, zövqünü, məhz ənənənin təqdimatına görə çox belə yaşaya bilmədin ki, bu mənim oğlumunkudur. Sən təqdimatları da düşünmüşdün deyə paralel olaraq ki, mən bu ənənəni, elçi getmək ənənəsi, Nişan gəlməyə ənənəsi. O, mən özümə borç bilirdim onu deməyi. Duvaq qapma, hal-hazırda görüntü mənim, məsələn, ən sevdiyim ənənə duvaq qapmaydı. Mən böyüyəndən sonra, mən onu görməmişəm. Müqəmməs edəndə. Elədim, deməm. Hə, bax, mən onu görməmişəm. Niyə? Çünki mən onu səbirsizliklə gözləyirdim ki, kimsə ərə getsin, evlənsin. Qaçım duvağımı mən götürüm, mənə şirinlik versin. Yəni, duvağı kim qaçırdırsa? Məsələn, toy günü gəlin duvaqla çıxanda kim duvağını qaçırdırsa, biz Şuşada belə görmüşük də, Qarabağ adətlərində, kim götürüb qaçırırsa, məsələn, onu tez, məsələn, mən gözlürdüm ki, sən toyda onun qucağına bir uşaq qoyacaqsan. Qoydunuz mu? Mən görmədim. Onun nənəsi ölməmiş. Əkiz də. Onun nənəsi, bax, bu ənənələr, bu ənənələrdir. Bax, deyək, duvaq qaçırtma, baba, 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 gördünüz onu, sevinçir də onu ver, sevinç onu bir də ver, duvaq qapmanı. Bu bir ənənədir, başa düşürsünüz, bu... Bu görməmişlik deyil, bu özünü göstərmək kimi mən qəbul eləmədim. Mən bu ənənələr kimi qəbul elədim. Aha, görək kim götürüm? Sənin sadəcə olaraq ailənin simasında gördüm. Aha, bir oğlan uşağı gəldi. Baba, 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 götürdü, qaçdı. Bəzən şirinliyini də götürüb gedir, bir dəfəlik. Hə, bir dəfəlik pulunu da götürüb aparır. Bəzən pulu qaytardı. Mən götürürdüm, qaçırdım, pulu almayınca onu qaytarmırdım. Doğru da, çox qazanmışsan elə. Bir də məsələn, mən ən çox nəyə gözləyirdim? Bax, parça bişdi deyirdilər də, bizdə olaq. O bizdə də olurdu. Onu bir sən necə etdim, elə belə etmədim. Dərzini 30 durdum xınayatıda. Və dedim ki, parça belə kəsilib qoyulmur. Bu parçadan gecə boyunca bu gəlinə paltar tikəcəksən. Bəli, elə olur. Dərzi orada həmin yengələr gəlir, qayçı ilə kəsir. Biri o birinə naz eləyib, dərziyə şirin deyirlər. Məsələn, mən nəyi gözləyirdim? Parça bişdi də nəyi gözləyirdim? Mamam gedirdi parça bişdiyə, ona indi qız toyu deyirlər, ona parça bişdi deyirlər, parça kəsdi də deyirlər.
Və orada ancaq qadınlar olurdu və orada tüm təqdimat olurdu. Bəli, qıza nə gətirilib, kim nə gətiribdi. Yəni belə bax bax bu görüntü var ha. Bu da bir mənalı qarşılanmamışdı amma bu bizim də keçmiş adətimiz idi. Bu da bir ənənə. Onu da mən... Orada necədir adətən ənə? Yəni qoy onu sonluğunu deyim sonra. Və həmin o parçadan qayıdan qadınlara belə cığalaların içərisində toydan olan konfetlər qoyulur. Kimin neçə uşağı varsa o boyda götürürdü. Bəli. Və onu gözləyirdim mən səbirsizliklə ki, mamam parça biştiyə getirib gedib indi o konfetdən gətirəcək. Onu da əslində parça biştidə həmin o şirnini normalda qız evi paylamalıdır. Məsəl üçün görürsüz xonçalarımız gəlir bizim orada. Və mən onu məndə vardı deyə illər öncə o suvenir hədiyyələr almışdım. İllər öncə o buxçaları alıb saxlamışdım. Dedilər, neynirsən bunu 100 ədəd, 150 ədəd? Dedim ki, uşaqlarıma lazım olacaq. Hərçək ki, qız ev deyiləm, ama lazım olacaq. Niyyətin var, məhzini orada deyiblər. Və məclisə gələn hər kəs o suvenir içində konfetlər, xınalar, onu apadı. Onu evdə bilirsiniz necə gözləyirlər. Bəli. Onu evdə bilirsiniz necə gözləyirlər. Mən onların bir toydan gələn, həmin o mərasimdən gələn. Bəs yaxşı, o duvağı ki, bir dənə mənim maraqlı orada nə gəldi? Duvağı götürdün. Mar verən ağac atmalısan. O nəyisə götürür də, şirinlik verir. Amma qaytarmalıdır da, hə? Atırlar ağaca, mar verən ağaca atırlar. Oğlan apardı, onu attı. Atırlar, sonra götürürlər də orada. Hə, sonra yağış yağanaca nəyə xələtin alıb götürür. Xələtin alıb götürürsən orada. O iydə budağının da elə belə səbəbi deyil. İydə budağı, yəni o məhz onun üçün düşünülübdü ki, iydə ağacının budağı. Biz mövsümümüz çiçəkli iydə olduğuna laf da gözəl görsəndi. Yəni adi məsələn qoz ağacı filan yox. Dedilər iydə budağı. Nazilə xanım, bax arzularınızı başa düşdü. İndi hər bir valideyn öz övladı üçün nələrsə arzulayır. Özü də bayaq da qeyd elədiniz ki, körpə yaşından deyirdim ki, mən toyunu belə görürəm. Bir narazıçılıq eləmədi gəlinlə, bəlkə biz bunu bir başqa cür istəyirik. Bax bu hissəsini gəl eləməyək, mama, gəl bunu eləməyək. Məsələn, valideyni çox əziyyət çəkdilər. Yəni, ritmə düşə bilmirdilər və dedilər ki, ana, sən bizə o hala salmışsan, biz yuxuda da yuxuda da bunu eləyəm. Ədalət bəy dedi, deyəsən 6 ay hazırlaşıblar. 6 ay öncədən mənə dedi, mən 3 ay hazırlaşdım. Çağırdım və dedim ki, mənim dövrü qədimdən deyərdilər məclisi aşıq açar. Mənim məclisimiz aşıq açacaq və bugünkü gündə canlı əfsanəmiz sənsən. Bəli. Hamı ilə dostluq edirəm, hamını sevirəm, amma sənsən, bu sənin öhdəliyindir. Təşəkkür edirəm bu, Nazilə xanım. Sonra yaxşı alınsın deyə həmin o ruhanini aranjmana verdim. Aha. Halal da xoşun olsun, toylarda Allah mübarək eləsin, əlimdə düşərli olsun, bax, yaxşı nəvə nəçə yəsin. Aranjmanı hədiyə etdim ki, bu sənin hazır mahnın. Onda bilmişəm ki, 50 yaşa çıxıb hələ bir dənə aranjmanlı mahnısı yox. Yox, yoxum, valla. Aşığın aranjmanı deyil. Mənim də boyum canlı çatmıyor, nurlanı əyib öfrəmi aldım. Boyum çatmır ağır. Allah xoşbaxt olsun. Allah bütün hər kəsə sağlam həyat. Gör nə gözəl möhtəşəmdir. Allahım da olsun, mənəm deyən onu Hüseyin Arın cıza bilməzlər. Bir dənə nəyi unutmuşdum? Bizdə oğlan anası qız anasından halallıq alanda barmağına üzük taxar. Üzüyü üstümdə aparmışam. Unutmuşam verməyi, onu da dünən verdim də. Dünən onlarda qudalarımız gilə getmişdik. Görəm yaxşıdır, qudalar da yadından çıxmayıb. Yox. Yox, onlar yadından çıxır. O üzüyü kimə getdi? Mən gəlinə yoxsa qızın anasına? Hətta üzrxahlıq elədim ki, unutmuşam bunu, maşın insanam da. Bu sənindir, qızıl deyil, brilliant aldım. Çünki o mənə brilliant kimi qız verib. Ay, maşallah. Gəlinimiz hansı bölgədəndir? Bəlkə onlarda bu adət yoxdur? Ağdaşdan. Ağdaşdan dolayı. Mən getdiyim evin adətimlə getməli deyiləm. Mən özümün adətimlə getməliyəm. Oğlan evi adətimlə. Onların adətlərini qızı alana qədər qəbul edirsən. Onlarda necədir, o cür edirsən. Bəli. Ondan qalanı oğlan evinin adətiylə getməlidir. Allah xoşbəxt eləsin. İsti-isti indi bizə görüntülər təqdim elədi, hansı ki, heç yerdə yayımlanmayıb və ekskluziv olaraq Zaurla Günaydın'da olacaq. Mən istəyərdim onlara baxaq, izləyək. Bu görüntülərdir. Bəli, bəli. Bu gəlinin gəlişi. Açarıq birazdan. Gəlini deməli toydan bir həftə əvvəl gətirib Nazilə xanım. Və birbaşa gətirdim bağa, əmanətimi saxladım. Orada başına qət tökürük, şirini tökürük. O adəti də istədim olsun. Var təbii ki, amma yayınlamırlar insanlar. Sonra gecə ilə nəlbəki qırmaq, bax. O bizdə də var, boş qap qırmaq. Sizdə nəlbəki deyil, boş qap. Üç nəlbəkimi qırmırsan, ay gəlin. Sağ ol, sağ olasın. Təki qət qırmasın. Təki, əlbəttə. Elə qırıb qıracağı oldu qapının ağzında, qutardıq, getdik. Vəssalam.
Deməli burada gəlinliyi də fərqlidir. Bəzəkdir. Deməli əlavə xərcə düşür. Məsələ bir şey deyim, elə gəlinlər var ki, o boşqabı qıra bilmir. 2-3 dəfə təpik deyir, amma bu birincidən qırdı hamısını. Nərli qızdı yo, maşallah. Yəni zorlu qızdı. Sən qabqar ginan nənəm demiş, hər şeyə qabqar. Deməli gəlin axı ocağından çıxsın deyə Nazilə Səfərli bu addımı atdı. Qızın atası dedi ki, mənim öz ocağımdan çıxsın da rayondan. Mən də bir həftə qabaq getdim, gətirdim. Qurbanını da qapıya gələndə kəstim. Allah hamının qurbanını qəbul eləsin. Sonra bir həftə evimdə saxladım. Başqa görüntüləriniz var mı, yoxsa budur görüntüləriniz? Bu elə tam elə olan çəkilən görüntülərdir. Hansı ki? Bu gecə çəkilib özümüz, biz bunu paylaşmadıq. Amma qapıdan götürəndə yəqin bir səsli küylü. Çox gözəl Şadel qrupu gəlmişdi, sağ olsunlar. Çox gözəl haylı küylü getdik. Yolda qabaq kəsti elədilər. Ha, o adət də var. Gəlin maşının qarşısını kəsin. Sonradan mənlə papam qaldıq. Papam 5 manat ziyana düşüb də. 5 manat. Maşın qabağı kəsmə də var. Hə, onu da elədik. Bütün ənənələr, bütün adətlər hamısı. Allah qəbul eləsin. Allah razı olsun. Allah bütün övladlarınız olsun. Nəvələrinizin qurbanını kəsər. Aynən, indi de görək gəlin qulluğu necədir? Qaynana olmaq necə bir hissdir? Onlar ayrı yaşayır. İki dəfə evə getmişəm, iki dəfə babələ getmişəm. Salam, tez ol, mən tələsirəm, işim var, məclisim var babələ. Yəni hələ o oturub, rahat-rahat belə oturursan, deyək ki, gəlin, çay getir. Heç olmadı, bir stakan çay qoymadı qarşına. Qoyul, qoyul. Zirək qoçaq qızdır. Yəni onun özəl bir gedim gəlini qulluğa qaldırım şeyi olmadı da, tələskən. Tez bazar, hə. Onda elə toydan birbaşa öz evlərinə getdilər. Sonra bu duvaq qaldı. Hə, Nazilə, toydan birbaşa çıxıb, Bakıdakı toydan birbaşa evlərinə getdilər. Toyun həmin günüsü otel qonaqladı. Yerində icazə vermədilər, dedilər, bəd nəzər var, yorğundular, otel, 5 ulduz toy olan yer otel idi. Orada qonaqladılar, yüksək səviyyədə, təkcə onu yox, bir 10 nəfər qonağımızı qonaqlamaq istədilər, biz istəmədik. Bu tortdur. Tortdur bu? Bu, öbürsü də şaxdı. Şax bəzəyirlər, hə, toyda şax bəzəyirlər. Bir çox bölgələrimizdə bu adət də var. Anamgir şax bəzədi, hə. Anamgir şax bəzədi. Allah xoşbaxt eləsin.